Mədəniyyət Nazirliyinin yaydığı digər məlumatda isə bildirilir ki, bu gün Xoçevəndin Tuğ kəndi arasında Ermənistan silahlı qüvələrinə məxsus Mi-8 helikopterinin qalıqları aşkar edilib. Müəyyən olunub ki, həmin qalıqlar Vətən müharibəsi zamanı 2020-ci il oktyabrın 18-də Xoçevəndin Tuğ kəndi istiqamətində hərbi hava qüvələrimiz tərəfindən ekibajı ilə birlikdə vurulan Ermənistan silahlı qüvələrinə məxsus Mi-8 helikopteridir.